Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanda məhkəmə sədri vəfat edib. Oxu24.com xəbər verir ki, Cəbrayıl rayon məhkəməsinin sədri Mehman Nuriyev uzun sürən xəstəlikdən sonra 63 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Nuriyev 1958-ci ildə Biləsuvar rayonunda anadan olub. Xalq artisti Afaq Bəşirqızı hazırda xəstəxanadadır. Bir az xəbər verir ki, bu haqda aparıcı Elgiz Əkbər Elgizlə izlə verilişində deyib. Verilişə telefonla bağlanan Afaq Bəşirqızı haqda aparıcı bilirəm ki, xəstəxanadasınız və həkim nəzarətindəsiniz sözlərini deyib.